بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، ولا عقبة للمتقين، ولا عدوان إلا على الظالمين، وأصلي وأسلم على المبعوث رحمة للعالمين نبينا محمد وعلى آله وصحبه ومن اتبع بسنته إلى يوم الدين. أما بعد، hörmətli qardaşlar, ilk öncə Allah subhanahu ta'ala'dan istəyirəm ki, sizin etdiyiniz həccin məbrur həzlərdən etsin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, kim məbrur həccin, yəni qəbul olunan həccin savabı, mükafatı yalnız cənnətdir. Və bizim olduğumuz bu yerdə Uhud döyüşünün olduğu yerdir. Uhud dağı Mədinədə tanınan dağlardandır. Mədinənin şimal tərəfində yerləşir. Bu gördüyünüz Uhud dağıdır. Təxminən 7 kilometr uzunluğundadır. Uhud ona görə adlanıb ki, başqa dağlarla heç bir əlaqəsi olmadığına görə, tək olduğuna görə Uhud adlanıb. Uhud döyüşünün olma əsas səbəblərindən biri də o idi ki, Bədir döyüşündən sonra müşriklər istədilər ki, Bədirdə öldürülənlərin, yəni müşriklərin öldürənlərin qisasını müsəlmanlardan alsınlar. Buna görə də, çünki Bədir döyüşündə müşriklərdən 70 nəfər əsir düşmüşdü, 70 nəfər də öldürülmüşdü onların başçılarından və Əbu Sufyan Bədirdən öz karvanını, ticarət karvanını sağ-salamat qurtardıqdan sonra Qureyşin böyükləri ona dedilər ki, Məhəmməd bizim böyüklərimizi öldürdü, bu malı xərcləyin, hətta ondan öz ölülərimizin intiqamını alaq və bütün bu karvan da təxminən karvan 1000 dəvədən, 50 min dinardan ibarət idi. Bütün karvanda olan malı da müsəlmanlar üçün, müsəlmanlara qarşı döyüşdə istifadə etdilər və Allah subhanahu wa ta'ala da buna aid ayəni hazır etdi, dedi ki, kafir olanlar Allahın dinindən innəlləzine kəfəru yunfiquna əmvələhum liyasuddu an səbililə fəsə yunfiqunəhə thumə təqunu aleyhim həsrətən thumə yuqləbun. Kafir olanlar Allahın yolundan azdırsınlar deyə, insanları Allahın yolundan azdırsınlar deyə öz mallarını xərcləyirlər. Onlar öz mallarını xərcləyəcəklər, axırda onun peşmançılığını çəkəcəklər və axırda da məğlub olacaqlar. Deməli, müşriklər müsəlmanlarla döyüşə hazırlaşırlar. Təxminən 3000 ordu hazırlayırlar. Onlardan 200 atlı olur, 700 zirehli olur. 200 atlı olur, 700 də zirehli olur. Və müşriklərin hazırlanması xəbərin Abbas bin Abdülmuttalib radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisi Mədinədə Peyğəmbər sallallahu aleyhi və səlləmə çatdırır, məktub yazır və Peyğəmbər sallallahu aleyhi və səlləmə bu məktubu Ubey bin Kəb radiyallahu anhu oxutdurur və məktubu müşriklərin gəlmə xəbərini müsəlmanlardan gizlədir ki, onları təşvişə salmasın, qorxuzmasın və onlara qarşı hazırlaşsın. Lakin bu xəbəri münafiqlər və yahudilər Mədinədə insanların arasında yayırlar. Müşriklər, Məkkə müşrikləri Məkkədən çıxırlar və cümə axşamı Mədinənin şimal tərəfində, Mədinənin şimalında yerləşən Aynin dağının yanında yerləşirlər. Bu Aynin dağıdır. Bu gördüyünüz dağ, Oxçular dağı da deyilir. Təxminən müşriklər bu tərəfdə yerləşirlər və Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri Əvs və Həzrət silahlarını geyinib, qılıncılarını qurşanıb Peyğəmbər sallallahu aleyhi və səlləmin qapısının ağzında yatırlar ki, birdən müşriklər hücum etsələr, birdən-birə Mədinəyə Peyğəmbər sallallahu aleyhi və səlləmi qorusunlar. Peyğəmbər sallallahu aleyhi və səlləm cümə axşamı yuxu görür. Yuxuda görür ki, inək kəsildiyini görür və bir də görür ki, qılıncı kütləşir və ondan sonra əlini zirehin dəbilqənin içinə saldığını görür və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, inək kəsilməsi səhabələrindən bəzilərinin ölümünə dəlalət edir. O ki, qaldı qılıncımın kütlənməsi, bu da mənim əhl-i beytimdən bir nəfər öləcək. Əli zirehin içinə salmaq isə yenidən Mədinəyə qayıtması kimi yozur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm cümə günü səhabələrlə məşvirət eləyir. Məşvirət eləyir ki, onlara qarşı çıxaq, çöldə qarşılayaq, onlarla döyüşək, yoxsa Mədinənin içindəmi onları gözləyək. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin rəyi o idi ki, həm də böyük səhabələrin
rəyi o idi ki, Mədinənin içində gözləsinlər düşmənləri, əgər onlar Mədinəyə girməsələr, susuz, azuqəsiz qalacaqlar qırağda. Yox, əgər Mədinəyə girmiş olsalar, qadınları və uşaqları qalaların üstünə yerləşək, Mədinənin dar küçələrində onlarla döyüşək, çünki Mədinənin küçələrini biz onlardan daha yaxşı tanıyırıq, bununla da biz onlardan üstün olaq. Lakin cavan sahabilər, yəni ümumən də Bədir döyüşündə iştirak eləməyən sahabilər, döyüş şəhadəti istəyən sahabilər Peyğəmbər sallallahu əleyhi və səlləmə istədilər və israr etdilər ki, ya Rasulallah, gəl düşmənimizə qarşı çıxaq, Mədinədən çıxaq, onları Mədinənin çölündə qarşılayaq. Biz heç cahiliyyə vaxtında onlarla Mədinənin içində, düşmənlə Mədinənin içində gözləyib görüşməmişik. Müsəlman olduqdan sonra necə biz onları Mədinənin içində gözləyək, sonra desinlər ki, bunlar qorxurlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm cümə namazını qıldırır, sahabilərə öyüd nəsihət edir və onları Allah yolunda döyüşə, Allah yolunda çalışmağa dəvət edir. Əsr namazından sonra artıq ordu toplanır, müsəlmanlar ordusu toplanır və Peyğəmbər sallallahu əleyhi və səlləm çıxmaq istəyəndə Useyd bin Xudeyr radiyallahu anhına Saad bin Muaz radiyallahu anh gəlir. Deyir ki, sahabilər deyir ki, siz niyə Peyğəmbər sallallahu əleyhi və səlləmə müxalif oldunuz? Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinədə qalıb onları Mədinədə qarşılamaq istəyirdi. Bəs gedin Peyğəmbər sallallahu əleyhi Peyğəmbər sallallahu əleyhi və səlləmə deyin ki, nə istəyirsə onu da etsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm artıq öz zirehini geyinir, qılıncını asır. Sahabilər çıxdığı zaman sahabilər deyirlər ki, ya Rasulallah, biz sənə müxalif olmaq yaraşmazdı. Sən öz istədiyini et, istəyirsən burada qalaq döyüşək, istəyirsən çıxaq. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir peyğəmbərə öz zirehini geydikdən sonra düşməni ilə qarşılaşmamış onu çıxartmaq yaraşmaz. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinədən çıxırlar, 1000 nəfərlə Mədinədən çıxırlar. Yolun ortasında münafıqların başçısı Abdullah bin Ubey Səlul deyir ki, Məhəmməd uşaq-muşağa qulaq astı, bizim sözümə qulaq asmadı, Mədinənin kənarına çıxdı. Niyə görə biz özümüzü təhlükəyə atmalıyıq, niyə görə özümüzü öldürməliyik? Abdullah bin Ubey bin Səlulun rəyi də Peyğəmbər sallallahu əleyhi və səlləmin rəyi ilə üst-üstə düşürdü ki, onları Mədinənin içində qarşılayaq. Burada Abdullah bin Ubey bin Səlul qayıdır, 300 nəfər də qoşulur ona, nifaq əhli, bəziləri də fitnəyə düşürlər, qoşulur ondan qayıdırlar Mədinəyə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yolda gəlir, Uhudla Aynin dağının arasında yarğanda yerləşir. Vadinin yanında yarğan olur, orada yerləşir və sahabələrə əmr eləyir ki, mən əmr etməmiş, heç kəs döyüşməsin. Səhər açılır, Peyğəmbər ordular düzülür, ordular sıraya düzəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm ordusu ilə bir yerdə Uhud dağı sağ tərəflərində, bir də arxalarında qalır. Aynin dağı da sol tərəflərində qalır və Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə girdikdə İki dənə dəbilqə geyinir və Aynin dağının üstünə 50 dənə oxçu təyin edir. Əmirlərini də Abdullah bin Cübeyr radiyallahu anhu qoyur və deyir ki, siz oradan görsəz ki, quşlar bizim cəsədimizi apardığını görsəz belə, əmr etməyincə dağdan enməyin və düşmən bizə hücum etdiyi zaman oxlarla onları qaytarın. Və müşriklər də, düşmən ordusu da qarşı tərəfdən düzülürlər, müsəlmanların arxasında olur, onların da qarşısında olur. Sağ tərəfdə Xalid bin Valid olur, sağ cinahda əmir Xalid bin Valid 200 atlı ilə, sol cinahda İkrimə bin Əbu Cəhil olur, sol cinahın əmri, piyadaların da əmri Safvan bin Umeyyə olur, umumi əmir də Əbu Sufyan olur. Döyüş birinci iki nəfərin arasında mübarizə ilə başlayır. Müşriklərdən, bayraqdarlardan biri Talha bin Əbu Talha çıxır və mübarizə tələb eləyir və bu anda Zübeyr bin Avvam radiyallahu anh çıxır, tullanır dəvəsinin üstünə, aşırdır onun yerə, yerdə öldürür.
Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər peyğəmbərin bir havarisi var, bir köməkçisi var. Mənim də havarim, köməkçim Zübeyr bin Avvamdır. Və bundan sonra artıq döyüş başlayır. Ordu bir-birinə girişir. Müsəlmanlar bu döyüşdə böyük qəhrəmanlıqlar göstərirlər. Hətta rəvayətlərdə gəlib ki, Əli radiyallahu anhu tək başına 5 nəfəri öldürür. Həmzə radiyallahu anhu tək başına 30 nəfəri öldürür. Allah subhanahu wa ta'ala bu arada buyurur ki, وَلَقَدْ صَدَقَكُمُ اللّٰهُ وَعْدَهُ اِذْ تَحُسُّونَهُمْ بِإِذْنِهِ Artıq Allah sizə olan vədini tamamladı, siz onları Allahın izni ilə qırırdınız. Hətta İbn Abbas radiyallahu anhu buyurur ki, Allah subhanahu wa ta'ala Uhudda müsəlmanlara yardım etdiyi kimi başqa heç bir yerdə yardım etməmişdir. Və bu döyüşdə düşməndən, müşriklərdən çoxu ölür. Lakin tarixi məlumatlarda sayları bilinməyib, sayları bizə nəql olunmayıb. Müsəlmanlardan ən birinci şəhid olan Abdullah bin Amr bin Haram radiyallahu anhudur. O da Uhuddan qabaq yuxuda şəhid olduğunu görür və Cəbir bin Abdullahın atası olur. Cəbir bin Abdullah radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Uhud döyüşündən sonra məni gördü ki, üzüntülüyəm. Mənə dedi ki, nə olub sənə, ey Cəbir? Dedim ki, bəs atam Uhudda öldü, çoxlu evlad qoydu, getdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sənə elə bir xəbər verim ki, səni sevindirəcək. Allah bu günə qədər heç kimlə üz-üzə danışmamışdı. Kimlə danışıbsa pərdə arxasından danışmışdı. Amma Allah sənin atanla üz-üzə danışdı, heç bir pərdə olmadan, heç bir tərcüməçi olmadan və dedi ki, ey mənim qulum, nə istəyirsən de, sənə verim. O da deyir ki, ey Rəbbim, məni təzədən dünyaya qaytar və mən sənin yolunda döyüşüm, yenidən şəhid olum və Allah subhanahu wa ta'ala buyurur ki, bu artıq mümkün deyil. Yəni, mən hökm vermişəm ki, öləm, bir də obrisi dünyaya qayıtmayacaq və Abdullah bin Amr bin Haram radiyallahu anh deyir ki, o zaman mənim arxamdakı qardaşlarıma bildir və Allah subhanahu wa ta'ala ayə nazil edir ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا ف۪ي سَبِلِ اللّٰهِ اَمْوَاتَ بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ فَرِح۪ينَ بِمَا آتَاهُمُ اللّٰهُ مِنْ فَضْلِهِ وَيَسْتَبْشِرُونَ بِالَّذ۪ينَ لَمْ يَلْحَقُوا بِهِمْ أَلَّا خَوْفٌ عَلَيْكُمْ اَلَّا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْسَنُونَ Allah subhanahu wa ta'ala buyurur ki, Allah yolunda öldürülənləri ölü saymayın, onlar diridirlər, Rəbbləri qatında ruzilənirlər, Allahın onlara verdiyi nimətə görə sevinirlər və arxadan onlarla görüşməyən qardaşlarına görə də sevinirlər ki, onlara heç bir qorxu yoxdur və onlar hüzüntü çəkməyəcəklər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də buyurur ki, yəni Allah subhanahu wa ta'ala bu ayda buyurur ki, onlar diridirlər, Rəbbləri qatında ruzilənirlər. Necə ruzilənirlər? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, şəhidlərin ruhları yaşıl quşların sinəsindədir. Onların ərşdən asılan çıraqları var. İstədikləri vaxtda cənnətdən ruzilənirlər. Və sonra bu döyüşdə şəhid olanlardan Həmzə radiyallahu anhudur. Həmzə radiyallahu anhu qəhrəmanlıq göstərəndən sonra Vəhşinin əlindən şəhid olur. Buxarıda keçən hədisdə Vəhşi bizə bunu danışır. Bu barədə deyir ki, Həmzə radiyallahu anhu, yəni Bədir savaşında Tuaymə bin Ali öldürülmüşdü. Cübeyr bin Mut'imin əmisi Cübeyr bin Mut'im də Vəhşinin ağası olur, onun nökəri olur. Deyir, mənə ağam dedi ki, Peyğəmbər mənim əmimi öldürdü, onun əvəzinə mənim, onun da əmisini öldür, əmiyə əmi olsun, mən sənə azad edəcəm. Vəhşi deyir ki, mən gəldim, qoşuldum, aynin günü, yəni Uhud döyüşü günü qoşuldum, mən ancaq mənim işim gücüm Həmzəni öldürüb özümü azad etmək idi, mənim işim gücüm döyüşmək deyildi. Həmzə üçün bir daşın arxasında gizləndim, gördüm ki, Həmzə dəli dəvə kimi döyüşür, o tərəfə vurur, bu tərəfə vurur, ona hücum eləyir, buna hücum eləyir. Sonra deyir, mənə yaxınlaşanda daşın arxasından çıxdım, nizəni attım, göbəyin altından girdi, kürəyindən çıxdı nizə. Gəldi mənim üstümə vurmaq istəyəndə mən zənn etdim ki, artıq məni məhv eləyəcək, mənə çatmamış yıxıldı yerə.
Və burada da Həmzə radiyallahu anh ölür. Lakin müsəlmanlar bu döyüşdə hətta mələklər belə iştirak edirlər. Mələklər belə döyüşürlər. Sad bin Əbu Vakkas radiyallahu anh Buxarın rəvət etdiyi hədisdə deyir ki, gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında iki ağ paltarlı insan dəhşətlə döyüşür. Dəhşətlə döyüşür. Mən onları nə əvvəl görmüşdüm, nə də sonra görmüşdüm. Müslümin də hədisində gəlir ki, yəni Cəbrail əleyhissalamdan Mikail əleyhissalam olub o iki mələk. Müsəlmanlarla bir yerdə döyüşən. Yəni müsəlmanlar qələbə çalırlar, kafirləri qırırlar. Onlar artıq dönüb qaçmağa başlayırlar. Dönüb qaçmağa başlayanda hətta onlar Məkkədən gələndə özləri ilə bir yerdə qadınların belə gətirmişdilər, yoldaşların belə gətirmişdilər ki, heç olmasa bunlara görə, bunları baxıb öz namuslarına görə döyüşü atıb qaçmasınlar. Lakin o anda bu da yadlarından çıxdı, qadınlar da artıq qışqırmağa başlayır, müsəlmanlar bunların qənimətin toplayıb ordunu tanan edir, bunu görən oxçular deyirlər ki, əl-qanimə, qanimə. Qənimət, qənimət. Düşək biz də qənimət. Artıq qardaşlarımız utdular, qənimət toplandı. Düşək dağdan biz də qənimət yığaq. Abdullah bin Cübeyr radiyallahu anh deyir ki, düşməyin. Peyğəmbər sallallahu aleyhi və səlləm nə əmr etdi? Deyir ki, görsünüz ki, biz onları qırırıq, yenə düşməyin. Biz görsünüz ki, onlar bizi qırır, bizə kömək etmək üçün belə düşməyin. Lakin əmrə itaat etmirlər. 40 nəfər düşür, 10 nəfər qalır. Xalid bin Valid ondan qabaq döyüş başlayanda 3 dəfə cəhd eləmişdi ki, o dağın ətrafından fırlanıb gəlib arxada müsəlmanları mühasirə alsın. 3 dəfə cəhd eləmişdi, lakin oxçular qaytarmışdılar, oxa tutmuşdular, qaytarmışdılar. Lakin oxçular düşəndən sonra görür ki, artıq dağda az adam qalıb. Hücum eləyir dağa, İkrimə bin Əbu Cəhlindən bir yerdə, orada olan 10 nəfəri də öldürür, əmirləri. Abdullah bin Cübeyri də şəhid eləyir, dağın ətrafından fırlanır, gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrin arxasından hücum eləməyə başlayır. Bunu görən müşriklər artıq dönüb qaçmışlar. Görürlər ki, Xalid bin Valid arxadan gəlir, onlar da qayıdırlar. Onlar da qayıdırlar, müsəlmanları mühasirəyə alırlar və Peyğəmbər sallallahu aleyhi ve sellem bu döyüşdə 70 sahabəsi ölür, çoxu da Ənsarlardan olur və Peyğəmbər sallallahu aleyhi və səllə müşriklərdən birinin qazdığı quyuya düşür, dişi qırılır, üzündən yaralanır, dəbilqəsinin iki halqası üzünə girir, alnı da çərtirir Peyğəmbər sallallahu aleyhi və səllə və müşriklər çalışırdılar ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi öldürsünlər, artıq bu dəvət bitsin. Hətta İbn-i Qam'a Peyğəmbər sallallahu aleyhi ve sellemə hücum eləyir. Musab bin Ümeyr radiyallahu anh onu qarşılayır. Musab bin Ümeyr radiyallahu anh öldürür. Elə bilir ki, Məhəmmədi öldürüb və səs yayılır ki, şayə yayılır ki, Məhəmməd öldürüldü. Şayə yayılır ki, Məhəmməd öldürüldü. Artıq bu anda müsəlmanlar xüsrana uğrayırlar, ruhdan düşürlər. Kimisi Mədinəyə qaçır, kimisi çıxır dağın başına silahını atır, kimisi də öz dini üçün döyüşməyə davam edir. Burada da müsəlmanlardan birinin qəhrəmanlığını danışmaq yerinə düşərdi ki, Ənəs bin Nədir radiyallahu anhu, Allah ondan razı olsun, qınzlarını atıb oturan müsəlmanı görür, deyir, sizə nə olub oturmuşsunuz, niyə oturmuşsunuz burada? Deyirlər ki, Rasulullah sallallahu aleyhi ve sellem öldürüldü. Deyir, Ənəs bin Nədir radiyallahu anhu, ki, əgər Rasulullah sallallahu aleyhi ve sellem öldürüldüsə, onun Rəbbi öldürülməyib. Onun Rəbbi öldürülməyib. Əgər Peyğəmbər sallallahu aleyhi ve sellem öldüsə, Peyğəmbərin ölümündən sonra həyat sizin nəyinizə lazımdır? Durun, Peyğəmbər sallallahu aleyhi ve sellem nəyə görə döyüşübsə, ona görə döyüşün, nəyin üzərində ölübsə, onun üzərində ölün. Sonra deyir ki, Allahım, bunların etdiklərindən səndən üzr istəyirəm. Bunların etdiklərinə görə səndən üzr istəyirəm. Yəni, müsəlmanların etdiyinə görə səndən üzr istəyirəm və bunların etdiyindən də sənə sığınıram. Yəni, müşriklərin etdiyindən də sənə sığınıram. Düşür, düşəndə qarşısına Sad bin Muaz radiyallahu anh çıxır, deyir ki, vallahi Sad, Uhud tərəfdən cənnətin iyi gəlir burunma. Özün atır döyüşün ortasına. Hətta şəhid olana qədər döyüşür və sonra Ənəs radiyallahu anh buyurur ki, yəni döyüşdən sonra bədənində 80-dən çox qılınc nizə ox yarası göründü. Hətta kimsə tanımırdı, bacısı barmaqlarının ucundan tanıdı. Və Peyğəmbər sallallahu aleyhi ve sellem, Allah subhanahu wa ta'ala da bu anda
آية نازلة ليش؟ وما محمد إلا رسول قد خلت من قبله الرسل أفإن مات أو قتل انقلبتم على أعقابكم ومن ينقلب على عقبيه فلا يضر الله شيئا وسيجزي الله الشاكرين. Allah subhanahu taala buyurur ki, Məhəmməd yalnız bir elçidir. Ondan əvvəl də elçilər olub. Əgər o ölsə və yaxud öldürülsə, siz dininizdən mi dönəcəksiniz? Kim öz dinindən dönərsə, Allaha heç bir ziyan verə bilməz və həqiqətən Allah şükr edənlərin mükafatını verəcək. Və Ənəs bin Nadr radiyallahu anh müsəlmanları dəvət etdikdən sonra qılınclarını qoyub buraxıb oturan müsəlmanlar da təzədən Peyğəmbər sallallahu əleyhi və səlləmin ətrafında toplanırlar. Hətta bu döyüşdə sahabi qadınlardan da şücaət görsəndi. Məsələn, Nusaybə bin Kəb radiyallahu anhə Peyğəmbər sallallahu əleyhi və səlləmin müdafiə etdiyi yerdə özəlliklə iki müşriki qətl eləmişdi. Və sonda Peyğəmbər sallallahu əleyhi və səlləm dağın üstünə çıxır, qayanın yanına çıxır. Və Əbu Sufyan gəlir, Əbu Sufyan çıxır ortaya, deyir ki, Məhəmməd buradadır, qövmün içindədir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, cavab verməyin. Sonra deyir ki, Əbu Bəkir buradadırmı? Peyğəmbər sallallahu əleyhi İbn Əbu Qəhafə, yəni Əbu Bəkir buradadırmı? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cavab verməyin. İbn Xəttab buradadırmı? Yəni Ömər radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, cavab verməyin. Bir cavab eşitmədikdən sonra Əbu Sufyan deyir ki, bunlar hamısı ölüblər, çünki cavab vermirlər. Ömər radiyallahu anhu dözmür artıq, deyir ki, kədəbdə aduvallah, Allahın düşməni yalan deyirsən, Allah Teala səni zəll edəcək kimsələri saxlayıb. Və Əbu Sufyan deyir ki, ələ hubəl, ucal ey hubəl, hubəl bütün adıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ona cavab verməyəcəksiniz. Deyirlər ki, ya Rasulallah, nə deyək? Deyir, deyin ki, Allah daha ulu və daha böyükdür. Və sonra Əbu Sufyan deyir ki, Lənə uzzə və lə uzzə ləkum. Uzzə bizimdir, sizin uzzanız yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, cavab verməyəcəksinizmi? Deyirlər ki, ya Rasulallah, nə deyək? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, deyin ki, Allahumma ulənə və lə məvlə ləkum. Allah bizim dostumuzdur, bizim köməkçimizdir. Sizin heç bir dostunuz, heç bir köməkçimiz yoxdur. Əbu Sufyan orada deyir ki, ey Məhəmməd, bu Bədirdə ölənlərin intiqamı idi. Müharibə əvəz-əvəzdir. Bir dəfə siz utdunuz, bir dəfə də biz utduq. Siz cəsədlərdə dəhşiklər tapacaqsınız. Mən onu əmr etməmişəm ki, onu etsinlər. Amma mən pismə də gəlməyib. Yəni peyğəmbər sonra çıxıb gedirlər peyğəmbər sallallahu əleyhi və səlləm sahabelərlə düşür, yəni müşriklər sahabelərin ölü sahabelərin qulaqlarını, burunlarını kəsirlər və qarınlarını yarırlar və peyğəmbər sallallahu əleyhi və səlləm Uhud şəhidlərini öldükləri yerdə ikisini bir paltarda, bir qəbirdə dəfn edir və soruşur ki, hansı daha çox Quran bilir? Quran biləni birinci ləhdə qoyur. Birinci Quranı daha çox biləni qoyur, sonra qardaşın qoyur. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm eşidir ki, müşriklər Həmra Əsəd deyilən yerdə dinidən toplanıblar. Həmra Əsəd Mədinənin şimal tərəfindədir. Məkkə ilə Mədinə arasında Zülhüleyfədən təxminən 20 kilometr aralıdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm təzədən onlara qarşı müsəlmanları toplayır. Onlara qarşı çıxanda artıq yox ki, çıxıb gedirlər və Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə qayıdır. Və həqiqətən bu tarixi hadisədə Peyğəmbər sallallahu əleyhi və səlləmin bu döyüşündə bizi üçün böyük ibrətlər və böyük bir faydalar var. Yəni əsas bu faydaları zikr etmək, bu faydalardan ibrət götürmək lazımdır. Və birinci gördüyümüz fayda odur ki, Allahın dinini söndürmək üçün, Allahın nurunu söndürmək üçün bütün mallarını topladılar, mallarını bunun yolunda infaq etdilər. Amma yenə nə oldu? Allahın dini qalib gəldi, Allah öz nurunu tamamladı, Allah öz dinini kamil etdi və dinini tamamladı. Ona görə də yəni insan gərək Allah subhanahu taalaya qarşı yox, Allahın dininə qarşı yox, Allahın dininə yardım eləsin, malını, mülkünü Allahın dininə, dinini yaymağa sərf etsin. İkinci faydalardan biri odur ki, gördük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrlə məşvərət elədi. Bu da İslamda məşvərətin önəminə, məşvərətin yerinə dəlalət edir. Üçüncü fayda, Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə girdikdə
iki zirəh geymişdi, iki dənə dəbilqə geymişdi. Deməli, bu da nəyə dəlalət edir? Yəni, Allaha təvəkkül etmək səbəblərdən yapışmaqladır. Allaha təvəkkül etmək, Allah subhanahu wa ta'ala buyurur ki, وَعَلَى فَتَوَكَّلُوا اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Əgər müminsinizsə, Allaha təvəkkül edin. Yəni, Allaha güvənərək ona bel bağlamaq, ona tam şəkildə etimad etmək və şəriətin icazə verdiyi səbəblərdən yapışmaq, o səbəbləri tərk etməmək. Bunu da biz Peyğəmbər sallallahu aleyhi və səlləmin zirəhlə döyüşə girməsində gördük. Və oxçulara gəldikdə isə oxçularda həqiqətən bizə ibrətlər var. Gördük ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oxçulara əmr etdi ki, oradan enməsinlər, əmr etmədikcə. Və eləcə də oxçuların əmri Abdullah bin Cübeyr onları düşməkdən çəkindirdi, əmr etdi ki, çəkinməsin. Və burada da alimlər o faydanı zikr edirlər ki, yəni burada əmr sahibinə, əmrə itaat etməyin faydası. Yəni Peyğəmbər Allah subhanahu wa ta'ala buyurur ki, Ya eyyuhəlləzina əmənu ətuullaha və ətuur rəsulə və ulul əmri minkum. Ey iman gətirənlər, Allaha, onun elçisinə və özünüzdən olan ixtiyar sahiblərinə, əmr sahiblərinə itaat edin. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Mən əhtəəni fəqəd ətə Allah və mən əsəni fəqəd əsə Allah. Kim mənə itaat edərsə, artıq Allaha itaat etmiş olur. Kim mənə asi olarsa, Allaha asi olmuş olur. Mən ətə əl-əmir fəqəd ətəəni və mən əsəl-əmir fəqəd əsəni. Kim əmrə itaat edərsə, mənə itaat etmiş olur. Və kim əmrə asi olarsa, mənə asi olmuş olur. Və gördük ki, müsəlmanlar əmirlərinin sözünə müxalif olduqlarına görə başlarına belə bir müsibət gəldi Allah subhanahu wa ta'ala-dan. Ona görə də şəxsin mənfəəti, İslamda şəxsin mənfəəti, cəmiyyətin mənfəəti şəxsin mənfəətindən üstündür. Öz mənfəətlərindən ötürü qəniməti toplamaqdan ötürü düşdülər, amma burada ümumi müsəlmanların mənfəəti var idi, əmrə itaat etmək var idi. Ona görə də Peyğəmbər sallallahu aleyhi və sələm bizi əmr eləyib ki, hətta əmirlər zalim olsalar belə, kürəyindən vurub, malını əlindən alsa belə deyir, əmrə eşidib itaat et, ona qarşı çıxma və bu da Əhl-i Sünnə və Cəmaatın başqa firqələrdən seçən əsas əqidəvi məsələdir ki, Əhl-i Sünnə və Cəmaat heç vaxtı hakimə qarşı çıxmağı caiz görmürlər. İkinci fayda, oxçulardan aldığımız fayda, çəkişməyin, mübahisə etməyin zərərləri. Çünki Allah subhanə və teala bizə buyurur ki, وَلَقَدْ صَدَقَكُمُ اللَّهُ وَعْدَهُ اِذْ تَحُسُّونَهُمْ بِإِذْنِهِ حَتَّى اِذَا فَشِلْتُمْ وَتَنَعْزَعْتُمْ فِي الْأَمْرِ وَأَصَيْتُمْ مِنْ بَعْدِ مَا أَرَاكُمْ مَا تُحِبُّونَ مِنْكُمْ مَنْ يُرِيدُ الدُّنْيَا وَمِنْكُمْ مَنْ يُرِيدُ الْآخِرَةَ ثُمَّ صَرَفَكُمْ عَنْكُمْ لِيَبْتَلِيَكُمْ وَلَقَدْ عَفَا عَنْكُمْ Allah subhanə və teala buyurur ki, artıq Allah sizə olan vədini tamamladı. Siz Allahın izniylə onları qırırdınız. Hətta siz ruh düşkünlüyü yaşadınız. Hətta ruhdan düşdünüz və öz aranızda çəkişdiniz. Dağın üstündə çəkişirlər. Deyirlər ki, enək, əmir deyir ki, enməyin. Dağın üstündə. Bu da çəkişməyin, mübahisənin nə idi? Zərərlərindəndir ki, müsəlmanlar çəkişdilər və mübahisə etdilər öz aralarında və onunla da zəiflədilər. Allah subhanahu wa ta'ala buyurur ki, وَلَا تَنَزَعُوا فَتَفْشَرُوا وَتَذْهَبَ رِيحُكُمْ Bir-birinizlə çəkişməyin, mübahisə etməyin ki, ruhdan düşərsiniz və gücünüz, qüvvətiniz itər. Dağın üstündə də belə oldu. Və sonra Allah subhanahu teala buyur ki, Hətta idə fəşiltum və tənazətum fil əmri və asaytum min bə'di mə əraqum mə təhibbum. Siz ruhdan düşdünüz, çəkişdiniz və sizə sevdiyiniz şeyi göstərdikdən sonra asi oldunuz. Və burada da günahların təhlükəsidir. Yəni, oxçular Peyğəmbər sallallahu aleyhi və səlləm əmrinə asi olmaqla günah işlədilər və o günahın nəticəsində nə oldu? Allah subhanahu teala buyurur ki, ثُمَّ صَرَفَكُمْ عَنْهُمْ لِيَبْتَلِيَكُمْ Sonra sizin öz üzünüzü onlardan çevirdi və onları sizə musallat etdi ki, sizi imtihan eləsin. Bu barədə də Allah subhanahu teala başqa ayda buyurur ki, اَوَلَمَّا أَصَبَتْكُمْ مُصِيبَتُمْ قَدْ أَصَبْتُمْ مِثْلَيْهَا قُلْتُمْ أَنَّ هَذَا قُلْ هُوَ مِنْ عِنْدِ أَنْفُسِكُمْ Sizin başınıza müsibət gəldiyi zaman, yəni Uhudda şəhidlər öldüyü zaman dediniz ki, bu hardan gəldi? Siz onun iki mislini etmişsiniz. İki mislini, yəni Bədirdə 70-ini əsir tutmuşdular, 70-ini öldürmüşdülər. Dediniz ki, hardan gəldi bu? Allah subhanahu wa ta'ala buyur ki, de ki, o sizin özünüzün etdiyiniz
ucbatından da bu da günahların təhlükəsidir ki, yəni günahlar tək fərdə yoxdur ziyanı. Günahların ziyanı tək fərdə deyil. Günahlar olduqda, günahlar çoxaldıqda fərdlə yanaşı bütün cəmiyyətinə də yayılır. Çünki Uhudda yalnız 40 nəfər sahabə ası olmuşdu, lakin müsibət gələndə hamısına gəldi, 70-i şəhid oldu və amma Allah subhanahu və teala buyurur ki, ayənin axırına və ləqəd əfə ankum, artıq Allah sizi əff etdi, yəni artıq Allah subhanahu və teala onlardan, onların hamısını əff etdi, hamısının günahını bağışladı və bizə də yaraş, biz bunu yalnız nə üçün bu şeyləri zikr eləyik, ibrət olsun deyə, bundan ibrət alaq. Biz o şeyləri etməyə deyə, yəni ağıllı insan odur ki, başqasından ibrət ala, başqasından ibrət ala. Buna görə bu məsələlər zikirdir. Yoxsa Allah subhanə və teala artıq biz onlara təhn etmək üçün, onların şənini alçatmaqdan üçün bu məsələləri zikir etmirik. Çünki Allah subhanə və teala artıq onları bağışlayıb. Onlar Allaha verdikləri vədə sadiq oldular. Allah subhanə və teala onları bağışladı. Və onla, bizim də üzərimizə düşən odur ki, Allah subhanahu wa ta'ala buyurur ki, وَالَّذِينَ جَوَمُ مِنْ بَعْدِهِمْ Onlardan sonra gələnlər deyənlər ki, رَبَّنَ اَغْفِرْ لَنَا وَالَيْخْفَانِنَا الَّذِينَ سَبَقُونَ بِالْإِيمَانِ وَلَا تَجَعَلْ فِي قُلُوبِنَا غِلَّنْ لِلَّذِينَ آمَنُوا Ey bizim Rəbbimiz, bizi və bizdən əvvəl bizi imanda kesən qardaşlarımızı bağışla, bizim qəlbimizdə onlara qarşı kin-kudurət yaratma. Və əsas faydalardan da biri odur ki, gördük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu döyüşdə yaralandı. Peyğəmbər sallallahu əleyhi və səlləmin dişi qırıldı. Peyğəmbər sallallahu əleyhi və səlləmin dəbilqəsinin iki halqası üzünə girdi. Hətta Əbu Ubeydə bin Cərrah radiyallahu anhu ön dişləri ilə həmin dəbilqənin halqaları çıxartmaq istəyəndə dişləri qırıldı. Nə üçün? Çünki o qədər şiddətli girmişdi ki, halqalar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Keyfə yuflihu qawmun şəccu nəbiyyəhum?" Hədisi Buxari Müslim rivayət edir Ənəs rəziyallahu anhdan. Peyğəmbər sallallahu əleyhi və səlləm Uhud günü yaralandı və dedi ki, "Keyfə yuflihu qawmun şəccu nəbiyyəhum?" Peyğəmbərlərini yaralayan bir qövüm necə qurtula bilər? Yəni onlar üçün bəddua edir. Allah onları həlak etsin. Peyğəmbərlərin yaralayıblar. Və burada Allah subhanahu və teala ayə nazil edir ki, "Leysə ləkə min əmrin şey, əv yətub əleyhim, əv yuəzibəhum, fə innəhum zalimun." Bundan sənə heç bir adiyyəti yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləmə inkar edərək, Allah subhanahu və teala buyurur ki, bundan sənə heç bir dəxli yoxdur. Onlar zalim olduğu halda, Allah istəsə onların tövbəsini qəbul eləyəcək, istəsə onlara əzab verəcək. Bundan sənə də heç bir adiyyəti yoxdur və bizdə burada böyük bir əqidəvi tohid faydası odur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm özünə nə bir fayda, nə də bir ziyan verə bilirdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yaralandı. Sevdiyi əmisi, süd qardaşı Həmzə rəziyallahu anh şəhid oldu. Sahabələrdən sevdikləri şəhid oldu. Yəni əgər Peyğəmbər sallallahu əleyhi və səlləm özünə fayda verə və ziyan verə bilmirsə, deməli Peyğəmbər sallallahu əleyhi və səlləmə ibadət etmək olmaz. İbadət yalnız Allahın haqqıdır. Ona görə də Allah subhanahu və teala buyurur ki, "Əyüşrikuna mələ yəxluqu şey əvvəhum yuxləqun və lə yəstədiyununa ləhum nəsran və lə ənfusəhum yənsurun." Onlar elə bir şeyləri Allaha şərik qoşublar ki, onlar heç bir şey yaratmayıb, əksinə özləri yaranıblar. Onlar nə özlərinə fayda verə bilərlər, nə də onlardan kömək diləyənlərə fayda verə bilməzlər. Peyğəmbər barədə Allah subhanahu wa ta'ala buyurur ki, "Qul lə əmliku li nəfsi nəf'an və lə darran illə mə şə Allah və ləv kuntu ələmul qeybə ləstəkthərtu minəl xeyr və mən məssən yəsu in ənə illə nəzirun və bəşirun li qovmin yu'minun." Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmi əmr edərək ona buyurur ki, de ki, mən Allahın istədiyindən başqa özümə nə bir xeyir, nə də bir ziyan verə bilərəm. Mən özümə nə bir xeyir, nə də bir ziyan verə bilərəm. Əgər qeybi bilsəydim, özüm üçün çoxlu xeyir artırardım və mənə heç bir ziyan toxunmazdı. Mən yalnız Allah tərəfindən qorxudan, inanan qovum üçün qorxudan və bir də xəbərdar edənəm. Və burada Peyğəmbər sallallahu əleyhi və səlləmdən yaralanmasından çıxan, əgər Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bacarmırsa, bəşəriyyətin ən əfsəli, Adəm evladının ağası olan Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bacarmırsa, Peyğəmbər sallallahu əleyhi və səlləmlə dərəcələrlə qat-qat olan insanlar
bunu heç bacarmaz. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin ibadət etmək batildirsə, ondan başqasına ibadət etmək daha da batildir. Allah subhanahu wa ta'ala həmin ibadətlə razı deyil. Və burada götürdüyümüz daha bir əqidəvi və mənhəzi faydalardan biri odur ki, İslam dini şəxslərlə bağlı deyil. İslam dini Allahın dinidir. Görürsünüz, Ənəs bin Nadır radiyallahu anhü deyir ki, əgər Məhəmməd öldürülübsə, Məhəmmədin Rəbbi öldürülməyib. Məhəmməd nə üçün döyüşmüşdürsə, onun üzərində döyüşün və nəydən ötürü öldürüldüsə, ondan ötürü də ölün. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm şəhidləri dəfn etdikdə görür ki, Quran əhlini əvvəldə dəfn edir. Burdan da götürdüyümüz böyük faydalardan biri, yəni elm və əməlin fəzilətlidir ki, Allaha həmd olsun ki, Allah subhanə və teala insanlar arasında fəziləti, yüksəkliyi onların özlərinin çalışıb qazandığı şeydə edib. Yəni nəsəbdə, malda, dövlətdə etməyib. Ola bilsin, çünki kiminsə yüksək bir nəsəbdən olması, ali bir nəsəbdən olması və yaxud atasından, babasından böyük bir miras qalıb varlı olması insanın özündən asılı olan şey deyil. Yəni bu Allah tərəfindən qoyulan bir şeydir. Amma insanın Allah qatında əfsəl olması, daha yüksək olması insanın öz əməli, özünün səyi nəticəsindədir Allahın yardımı ilə. Allah subhanahu wa ta'ala buyurur ki, Allah qatında sizin ən fəzilətliniz, Allahdan ən çox qorxanlarınızdır və Peyğəmbər sallallahu aleyhi ve sellem döyüşdən sonra sahabələri öldükləri yerdə onları kəfənlənmədən, yumadan, namazlarını qılmadan dəfn etdi. Sahabələrdən çoxu bu tərəfdə dəfn olunub. 6-7-si dağın ətrafında, oxçular dağın ətrafında şəhid olduqlarına görə orada dəfn olunmuşdular. Lakin Hicrətin 49-cu ildə Muaviyyə radiyallahu anh zamanında döyüşdən 46 il sonra sel gəldi, çay açmışdılar. O çayın bir qolu gəlib qəbirlərin üstünü açdı Mədinə Vəlisinin əmri ilə. O 6-7 nəfəri də götürüb bəzi qardaşların, qalan qardaşların yanında dəfn etdilər. Hal-hazırda ümumiyyətlə İmam Tabari də zikr eləyir ki, qəbirlərdən, sahabilərin qəbirlərindən yalnız 3 nəfərin qəbri bəllidir. Onlardan Həmzə radiyallahu anhudur. Ortada olan qəbiri görəcək 2 daş var. 2 qəbir var, o qəbirlərin içində 3 dənə sahabi var. Birincisi Həmzə radiyallahu anhu, bacısı oğlu Peyğəmbər sallallahu aleyhi ve sellemin bibisi oğlu, həm Həmzə radiyallahu anhu bacısı oğlu, həm Peyğəmbər sallallahu aleyhi ve sellemin bibisi oğlu, həm də Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcəsi Zeynəb bin Cəhşin qardaşı, müminlərin dayısı Abdullah bin Cəhş radiyallahu anhu ilə Həmzə radiyallahu anhu bir yerdədir və bir də bir tərəflərində də yanlarında da Musab bin Umeyrdir. Musab bin Umeyr radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem gördüyü zaman bu ayəni oxuyur ki, minəl müminin ricalun sadaqu ma ahadullahi aleyhi فَمِنْهُمْ مَنْ قَدَى نَحْبَهُ وَمِنْهُمْ مَنْ يَنْتَذِرْ وَمَا بَدَّلُوا تَبْدِيلَ Möminlərdən elə kişilər var ki, onlar Allaha verdiyi vədə sadiq oldular. Onlardan bəziləri öz əhdini yerinə yetirdi, şəhid oldu. Və bəziləri gözləyir, onlar öz Allaha verdiyi əhdlərini dəyişmədilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm döyüşdən sonra onları ziyarət edərdi. Və bizə də onları ziyarət etməyə əmr edib və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən qiyamət günü bunlara şahid olacam və Mədinədə ziyarət ediləsi 4 yerdən biri də Uhud şəhidlərinin ziyarətidir. Qəbirləri ziyarət etməkdə də əsas məqsəd axirəti xatırlamaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Kuntu nəhaytukum an ziyaratil qubur, ələ fəzuruha fə innəhə tudəkkirukumul əxirə." Mən sizə qəbirləri ziyarət etməyi qadağan etmişdim. İndi qəbirləri ziyarət edin, o sizə axirəti xatırladır. Və bir də ölülər üçün, ölülərə salam verib onlar üçün dua etməkdir və Peyğəmbər sallallahu aleyhi və səlləmlə varid olan salamda Əs-səlamu aleykum dərə qovmi müminin və innə inşallah bikum ləhiqun yərhamullahul müstəqdimin minkum vəl müstəxirin nəsəllaha lənə və ləkum ləafiyyə. Ey müminlərdən olan diyar əhli, sizə salam olsun. İnşallah biz sizə qovuşacağıq. Allah sizdən öncə ölənlərə də, əvvəl ölənlərə də, sonra ölənlərə də rəhmət eləsin.
Allahdan sizə və bizə afiyət diləyirəm və bir də istədiyimiz qədər dua etmək. Bir də rəvayətlərdə vardı olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Uhud'u ziyarət etdikdə yarğana indiyi zaman deyərdi ki, Əs-sələmu aleykum bimə sabərtum fəni'mə uqbəddər. Allah subhanahu taala bizi eşidib faydalanan etsin. Allah subhanahu taala bizim həccimizi, ziyarətlərimizi qəbul etsin və bu hadisədən bizə ibrət götürməyi nəsib etsin. Aqulu hazal qul və əstəğfirullah li və ləkum və lisəyir muslimin min kulli zəm fəstəğfiruhu innəhu huvəl-ğafurur rahim.